Salam, hər vaxtınız xeyirli olsun. Masazırda Qurtuluş yaşayış massivində 5 mərtəbəli binanın 4-cü mərtəbəsində 120 kvadratdan ibarət 3 otaqlı mənzil satışdadır. Evdə yaşayış var, tam təmirlidir, əşyalı satılır. Bura evin dəhlizi və dəhlizdə girişdə göründüyü kimi sağ və sol tərəfdə belə bir qardiroblar yerləşdirilib. Evin onu qeyd edim ki, telefonu və interneti var. Döşəməsi taxtadır. Qurtuluş yaşayış massivinin binaları istilik təchizatı ilə təchiz olunmuşdur. Mərkəzi istilik sistemidir. Burada sol tərəfdə belə bir geniş zal otağı yerləşir. Bir daha qeyd edim ki, mənzil əşyalı satılır. Yalnız paltaryan maşın, televizor və kondisioner. Bunlar götürüləcək. Qalan əşyaların hər biri mənzildə saxlanılır. 120 kvadratdan ibarətdir. Bura zal otağıdır. Yəni göründüyü kimi, bax, tam təmirli vəziyyətdədir. Yaşayışlı bina, yəni Qurtuluş yaşayış massivində hər bir kəs bilir ki, yaşayış var. 3 eyvandan ibarətdir və bura zal otağından eyvana çıxışı. Bir daha zal otağını və əşyaları da göstərim. Geniş bir zal otağı var. Burada deməli ikinci bir yataq otağı, yəni əşyalar yenidir, onu da qeyd edim. Mənzilin geniş otaqları var, yəni 120 kvadratdır. Burası 3-cü otağı, ikinci yataq otağı. Buradan da eyvana çıxışı var. Eyvanda görünür ki, bax, belə bir qardirob yığılıbdır hər iki tərəfdən və aynəbənd yığılıb. Bir daha qeyd edim ki, mənzil əşyalı satılır. Burası isə hamam otağı. Bir daha qeyd edim ki, Qurtuluş yaşayış binası mərkəzi istilik sistemi ilə təchiz olunmuşdur. Və sonuncu göstərəcəyim yer mətbəxidir. Burası mətbəxi. Bir daha qeyd edim ki, bu mətbəx mebeli tam təmirli vəziyyətdə. Mətbəxi də, tavanı da asma tavan yığılıbdır. Xaladenik, yəni soyuducu qalır. Paltaryan maşın, televizor və kondisioner götürüləcəkdir. Qalan hər bir əşyalar evdə qalır. Mənzilin qiyməti, son qiyməti, yəni 100.000 manatdır. 100.000 manat son qiymətdir. Ola bilər ki, ev sahibi ilə danışıb, müəyyən razılığa da yəqin ki, gəlmək olar. Yalnız dediyi qiymət isə hələ ki 100.000 manatdır. Hər kim alarsa Allah xeyrini versin. Bu ev haqqında əlavə məlumat almaq istəyənlər ekranda və aşağıda göstərilən nömrə ilə əlaqə saxlayıb daha dolğun məlumat əldə edə bilərlər. Hər kim alarsa Allah xeyrini versin.